Gədəbəydə piyadanın ölümü ilə nəticələnən ağır yol nəqliyyat hadisəsi baş verib. Referans at, reporta istinadən xəbər verir ki, 1984-cü il təvəllüdlü Nicat Allahverdiyev idarə etdiyi VAZ 21 214 markalı avtomobillə Gədəbəy şəhəri 20 yanvar küçəsi ilə hərəkətdə olarkən piyada 57 yaşlı Fazil Şirvanovu vurub. Piyada aldığı xəsarətlərdən ölüb. Faktla bağlı Gədəbəy rayon polis şöbəsində cinayət məcəlləsinin 263.2-ci maddəsi ilə cinayət işi başlanılaraq ibtidai istintaq aparılır.